Təbii fəlakətlərin nəticələrinin aradan qaldırılması məqsədi ilə inşa olunan evlərin mülkiyyət hüququnun rəsmiləşdirilməsi davam edir. Əmlak məsələləri dövlət xidməti tərəfindən Şamaxıda səyyar xidmət həyata keçirilir. Səhər saatlarından etibarən Şamaxıda zəlzələ zamanı evlər qəzalı vəziyyətə düşmüş və yeni evlə təmin olmuş vətəndaşların sənədləri qəbul edilir. Qeyd edək ki, həmin vətəndaşlar 2 ildən çox idi ki, evləri sənədsiz idi. Bu səyyar xidmət vasitəsilə onların evlərinin sənədləşməsi həyata keçiriləcək. Bu il aprel ayının 7-sində ölkə başçısı tərəfindən dövlət vəsaiti hesabına tikilmiş çox mənzilli yaşayış evlərinin, həmçinin fərdi yaşayış evlərinin sənədləşdirilməsi ilə bağlı fərman imzalanmışdı. Əmlak məsələləri dövlət xidməti tərəfindən hal-hazırda bu fərmanın icrası istiqamətində ardıcıl tədbirlər görülür. Dövlət vəsaiti hesabına çox mənzilli yaşayış binaları inşa edilmişdi, həmçinin fərdi yaşayış evləri inşa edilmişdi. Onların tikilməsinə baxmayaraq sənədləşdirilməsi açıq qalmışdı. Həmin evlər hal-hazırda sənədləşdirilməsinə başlanılıb. Bu cür səyyar qeydiyyat xidmətlərinin göstərilməsi vətəndaş məmnunluğuna hesablanıb. Yeni inşa olunan 110 mənzillik yaşayış binasının həyətində keçirilən qeydiyyat zamanı bu kateqoriyadan olan 174 ev siyahıya alınıb. Öyə almışdım, sənədləri almamışdım, sənədsiz oturmuşdum evdə. İndi sənəti aldım, Allah hamımızın köməyi olsun. İndi özümü rahat hiss edirəm ki, sənətimi aldım. Hara gedirdik, hə, bizə sənət lazımdır. Aldınız mı sənət? Aldıq. Xeyirli olsun. Sağ ol. Evimiz bizim zəlzələdən qəzalı vəziyyətə düşdü. İcra hakimiyyətinə müraciət elədim. Müraciətimiz əsasında bizə Şamaxdan ev verdilər. İndi gəlib həyətdə bizim evimizin sənədlərini verdilər. Sağ olsun dövlətimiz. Qeyd edək ki, səyyar qeydiyyat xidmətlərinin göstərilməsi davam etdiriləcək.